özümüzü ve insanları daha yaxşı başa düşməyə psixoloq kömək olur. Klinik psixoloq Fuad Əsədov növbəti sualı cavablandırır. Sevdiyim insan olsa da evlənməkdən qorxuram. Bu nədən ola bilər? Maraqlıdır ki, evlənməkdən niyə qorxur? Yəni, evlənməklə bağlı onun qorxudan nədir? Mən ən çox rast gəlinən iki halla bağlı danışım və ümid eləyək ki, bu dinləyicinin də məhz bu hallarını arad eləyir. Birincisi və xüsusilə qadınlarda müşahidə olunan bir hal var. Evlilik zamanı olacaq cinsi münasibətin narahatlığını yaşayır. Yəni, tamam insanı sevirəm falan, amma evlənəndən sonra o cinsi münasibət məni qorxudur. Burada da iki hal ola bilər. Bir, cinsi münasibət mənə qorxulu bir şey kimi gəlir ya da ağrılı bir şey kimi gəlir düşüncəsi ola bilər. Ya da ki, bəzən də bu müşahidə olunur ki, xanım deyir ki, mənim libidom çox yüksək deyil, amma qarşı tərəf böyük ehtimalla belə olmayacaq və bu qorxudan bizim ailədə problemlərə səbəb olsun və ona görə də mən evlənməyə özümü hazır hiss eləmirəm. Bir məsələ budur. Digər məsələ nədir? Bu da daha çox bəylərdə rast gəlinir ki, evliliyin gətirdiyi məsuliyyətdən qorxuram. Yəni daha çox işləməliyəm, daha çox pul qazanmalıyam, daha onların qayğısına qalmalıyam, artıq tək başına deyiləm, müəyyən əyləncələrimdən vaz keçəcəm, müəyyən dostlarımla daha ki, birlikdə vaxt keçirməyi biraz azaltmağa başlayacağım və buna hazır özünü hiss eləmir. Ona görə də narahat olmağa başlayır. Təbii ki, hər iki halda bunu necə düzəltmək olar? Birincisi, terapistə, yəni psixoloqa müraciət etmək lazımdır və bu zaman onların gördükləri nəticə, yəni hər iki halla bağlı, həm cinsi münasibətlə, həm də məsuliyyətlə bağlı olar qorxudan bu irrasional düşüncələri dəyişdirilməsi olacaq.